yetişir dünyanın işi amalı. Deyəsən yetişir qiyamət günü. Vədəsiz küləklər əsr xocalı. Səs gəldi fevralın 26-sı. Alqanı qərq oldu qulaqlarda su. Qəfildən quruldu bir yurdun yası. Bir kəsə çatmadı səsim xocalı. Od yağdı, el düşdü küyə təşvişə. Nalələr, fəryadlar dirəndi ərşə. Allah da baxmadı bu haqsız işə. Titrədik biz əsim, əsim xocalı. Titrədik biz əsim, əsim xocalı. Xocalı, qoca, cavan baxmadılar. Allahdan da qorxmadılar. Neçə cana susadılar. Qaldı analar yönəli. Can Xocalı, can Xocalı. Vətənindən periç düşdü. İllər, aylar da düşdü. Məzarlıqlarda görüşdü. Sinəsi dərdli, qubarlı. Vay Xocalı, vay Xocalı. Xocalım Layla, duz bastılar yarana. Layla, xocalım Layla, düşdün güllə barana. Layla, xocalım Layla, namərdi kim çağırdı? Göydən ölüm yağırdı, dillə demək ağırdı. Layla, xocalım Layla, daş üstə daş mı qaldı? Salama baş mı qaldı? Gözümdə yaş mı qaldı? Layla, xocalım Layla. Qaçdı Navruzum tamam, kimdi yandıran şama? Yas elədim bayrama, Layla xocalım Layla, Layla xocalım Layla. Xocalı harayı, igidərlər tərpənin, bu qan yerdə qalmasın. Anamız Azərbaycan, xocalısız qalmasın. Bu gecə haqqı görən, yoxdurmu yol göstərən? Arzular pərən-pərən, diləklər qan içində, diləklər qan içində. Xocalı, balası getmiş, yaralı ana, həyatı onun xoşbəxt olmayır. Ürəyi parça, boyanmış qana, içi dağılır, sakit qalmayır. Dünya bilməli, o bir müqəddəs, ana naləsi, baladan bir səs. Həyat bizim üçün olmasın əbəz, qarşı çıxmasın dünyada bir kəs.